Xarici İşlər Nazirlərinin Washington görüşündə nələr yaşandı? Görüşün detalları və digər xəbərlərin təfərrüatları az sonra olacaq. Günün yekun saat 23 buraxılışı ilə qarşınızdayıq. Studiyada Əsmər Vəlisoydum. Anonslara nəzər salaq. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Washingtonda bir araya gəldi. Tərəflər hansı məsələləri müzakirə etdilər? Bakıda İrandan göstəriş alan 16 nəfər saxlanıldı. Casus şəbəkəsinə qarşı əməliyyatlar davam edir. Bu da bizim maşımızdır. Sel geldi, heç ara çıxara bilmədik, qaçırda bilmədik. Leysan və doludan sonra yaranan sel Goranboya nə qədər ziyan vurdu? İndi isə daha ətraflı. Bugün Washingtonda Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilə görüşüb. Daha sonra Ceyhun Bayramovla Ararat Mirzayan arasında iki tərəfli görüş keçirilib. Detallar süjetdə. Mayın 1-də Washingtonda Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilə görüşüb. Dövlət katibi əvvəlcə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanla görüşüb. Tərəflər regionda sabitlik və təhlükəsizlik, İrəvan və Bakı arasında münasibətlərin nizamlanması məsələlərini müzakirə ediblər. Antony Blinken həmçinin Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla da görüşüb. Birləşmiş Ştatların dövlət katibi Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilə birgə görüş də keçirib. Diplomatik mənbələrdən əldə edilən məlumata görə danışıqların bir neçə gün davam edəcəyi gözlənilir. Daha sonra Ceyhun Bayramovla Ararat Mirzayan arasında iki tərəfli görüş keçirilib. Danışıqlarda nələrin müzakirə olunması ilə bağlı hələ məlumat açıqlanmayıb. Ermənilərin mina terroru davam edir. Bu dəfə Cəbrayılda Cocuq Mərcanlı kəndində 59 yaşlı çoban Oktay Alışov at üstündə olarkən tank əleyhinə minaya düşüb. Cəbrayılda mina partlayıb, bir nəfər həyatını itirib. Bu barədə Mina Təmizləmə Agentliyi və Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat verib. Bildirilib ki, mayın 1-də Cəbrayıl rayonu Cocuq Mərcanlı ərazisində minalardan təmizlənməmiş ərazidə mina partlayışı baş verib. Məlumata görə maldarlıq fəaliyyəti ilə məşğul olan Füzuli rayon Qazaqlar kənd sakini 1964-cü il təvəllüdlü Alışov Oktay Bayramoğlu at ilə hərəkətdə olarkən minalardan təmizlənməmiş əraziyə keçid edib və tank əleyhinə mina partlayışı nəticəsində həlak olub. Qeyd edək ki, aprelin 28-də də Tərtər rayonunun Talış kəndindən Tapqara Qoyunlu kəndi istiqamətində olan ərazidə tank əleyhinə minanın partlayışı nəticəsində 3 nəfər həyatını itirib. Qeyd edək ki, Cəbrayıl rayon prokurorluğunda faktla bağlı cinayət işi açılıb. Davam edirik. Türkiyənin ən çox inkişaf etmiş sahələrindən biri də müdafiə sənayesidir. Elə bu günlərdə ölkə istehsalı olan Altay tanklarının sınaqdan keçirilməsi bunun bariz nümunəsidir. Amma uğurlar bununla da bitmir. Belə ki, Prezident Rəcəb Tayyib Ərdoğan ilk milli təyyarənin adını açıqlayıb. Şu anda Hürjet qarşımızda və qanımız o da karşımızda. Her ikisini karşımda görünce Yahya Kemal'in şu mısraları aklıma geldi. Şu kopan fırtına Türk ordusudur ya Rabbi. Senin uğrunda ölen ordu budur ya Rabbi. Ta ki yükselsin ezanlarla müeyyet namın. Galip et. Çünkü bu son ordusudur İslam'ın. Ülkemize hayırlı olsun. Milletimize hayırlı olsun diyorum. Azərbaycanda İran casuslarına qarşı əməliyyatlar davam edir. Polis əməkdaşları tərəfindən keçirilən növbəti tədbirlər nəticəsində 16 nəfər saxlanılıb. Narkotik vasitələrin satışından maliyyələşərək, Azərbaycanda dini radikalizmin təbliğinə və digər pozuculuq fəaliyyəti ilə cəlb edilən şəxslər həbs edilib. Məlumata görə, polis əməkdaşlarının keçirdiyi xüsusi əməliyyat zamanı 16 nəfər tutularaq istintaqa təhvil verilib. Saxlanılanlar dini anlayışı olmayan narkotik alüdəçilərini başqa-başqa şəxslərin əli ilə yardım adı altında əməkdaşlığa cəlb edərək, narkotik vasitələrin satışını təşkil etməklə Kərimə dövlətinin əlaqələrini dərinləşdirməyə çalışıb.
çalışıblar. Əsasən İrandan idarə edilən dini siyasi mərkəzlərin tapşırıqlarını yerinə yetirən şəxslərin məqsədi narkotik aludəçilərini, xurafata meyilli şəxsləri öz çirkin niyyətlərinə alət etmək olub. Polis tərəfindən ifşa olunan növbəti şəbəkə üzvlərinin əlaqələri, onların pozuculuq fəaliyyəti haqqında sosial şəbəkə hesablarında xeyli inkar olunmaz faktlar aşkarlanıb. Müəyyənləşib ki, həmin şəxslər radikal əməllərini heç vaxt inkar etməyiblər, vətəndaşı olduqları ölkənin qanunlarına yox, özlərinə lider hesab etdikləri ağanın qaydalarına uyğun həyat tərzi sürüblər. Qeyd olunan faktlar üzrə araşdırmalar davam etdirilir. Tanışını qətlə yetirməkdə ittiham olunan Rəşad Dağlı bugün yenidən hakim qarşısına çıxarılıb. Məhkəmədən sonra Baku TV-yə danışan meyxanaçının vəkili ona qarşı yeni ittihamı sürülməsi ilə bağlı yayılan iddialara aydınlıq gətirib. Son vaxtlar sosial şəbəkələrdə məhkəmənin Rəşad Dağlıya yeni ittiham verməsi ilə bağlı yanlış fikirlər səsləndirilir. Məhkəmənin Rəşad Dağlıya yeni bir ittiham verməsi absurd bir yanaşmadır. Yəni məhkəmənin elə bir səlahiyyət daxilində deyil Rəşad Dağlıya hər hansı bir ittiham verilməz. Rəşad Dağlı iddia istintaq dövründə verilmiş Cinayət Məcəlləsinin 120.1 və 228.4-cü maddələri ilə verilmiş ittihama əsasən məhkəmə araşdırması aparılır. Məşhur meyxanaçının məhkəməsində onun sənət dostları da iştirak edib. Əməkdaşımızla söhbətlərində onlar Rəşad Dağlının zalım insan olmadığını dilə gətiriblər. Qeyd edək ki, proses may ayının 19-unda davam edəcək. Bakı Ağır Cinayətlər Məhkəməsində meyxanaçı Rəşad Dağlının törətdiyi cinayət üzrə növbəti məhkəmə prosesi keçirilir. Rəşad Dağlıya prokuror tərəfindən ittiham aktı elan olunub. Daha sonra Rəşad Dağlı prokurorun elan etdiyi ittihamda özünü qismən təqsirli bildiyini bildirir və daha sonra isə zərər çəkmiş şəxsin varisi, yəni Rəşad Dağlının qətli yetirdiyi şəxsin qardaşı məhkəmədə çıxış edib və Rəşad Dağlıdan heç bir şikayətinin olmadığını bildirib. Qeyd eləmək istəyirəm ki, məhkəmə prosesi may ayının 19-una təxirə salınıb, yəni Rəşad Dağlının törətdiyi cinayət işi üzrə növbəti məhkəmə prosesi may ayının 19-unda keçiriləcək. Rəşad Dağlının məhkəmə prosesində onun sənət yoldaşları, yəni digər tanınmış meyxanaçılar, Baləli Maştağalı, Orxan Löşbatanlı kimi tanınan meyxanaçılar da bu dəfəki prosesdə iştirak etdilər. Biz də iştirak elədiyi bir dostluq borcumuzu, qardaşlıq borcumuzu yerinə yetirmək üçün onun yanında yox həmişə. Rəşad valla qarışqanı incidməyən adam olub, dövlətin xalqının yanında olan adam olub, qazilərin şəhid alilərinin yanında olan adam olub. Yəni, hadisə də olub, Allah ölənin rəhmət eləsin, Rəşadına tezliyinə qapısını açsın, inşallah öz ailəsinə, balalarına, dostlarına, sevdiyi insanlara qovuşsun. Yəni, Rəşadı xalq sevirdi, buna hamı şahiddir. O da ki, yəni, belə bir əməl eləyən insan da öldü. İndi hadisə də olub, Allah kömək olsun, Allah qapısını açsın. Biz də nə lazımdırsa, dost kimi, qardaş kimi hər zaman yanındayıq. Allah bütün Rəşadı istəyən insanlara, Rəşadı sevən insanlara səbir versin. Başda onun o gül bağlar olmaqla, doğmalar olmaqla və biz dostlar olmaqla. Allah hamımıza səbir versin. Mən bayaq da dedim, yenə də bir daha təkrar qeyd eləmək istəyirəm ki, Rəşad heç vaxt qəddar adam, zalim adam olmayıb. Yəni, Rəşadı bütün Allaha şükür Azərbaycan tanıyır, qəlbini də bilirlər, ürəyini də bilirlər. Mərdliyini də bilirlər. Allah səbir versin. Dünyada imtihan dünyasıdır. Bugün o gözəl balaların tərbiyəsindən görünür, o Yusif balanın tərbiyəsindən görünür ki, atası ona necə tərbiyə verib. Və Rəşadın da bugün mədəniyyəti, ədəbi, əxlaqı onun ailə tərbiyəsindən ileri gəlir. İndi hadisədir, baş verir, biz zərər çəkən tərəfə də başsağlığımızı bildiririk. Allah Rəşadın da qapısını açsın, kömək olsun, heç kim heçədən sığortalanmayıb. Rəşad, yəni bizə həmişə məsləhət verən adam olub, bizə örnək adam olub. Allah kömək olsun, Allah qapısını açsın. Rəşad çox mədəni adamdır. Yəni, valla qəddar adam olmayıb, Rəşad zalim adam olmayıb. Rəşad həmişə şəhid ailələr, bayaq qeyd elədi, yenə də deyirəm. Rəşad şəhid ailələrlə, qazilərlə, ehtiyacı olan ailələrlə yaxından bağlılığı olub. Həmişə kömək eləyib. Rəşad yardımsevər adamdır. Allah kömək olsun. Rəşadın barəsində xoş sözdən başqa bir fikir heç kimdə ola bilməz. Ancaq gözəl fikirlər. Rəşad həm xalqını sevən adam idi, həm sənətini sevən adam idi, həm dost canlı idi. Yəni, nə gözəl xüsusiyyətlər desəz, onun barəsində desək, saysaq, bəlkə də qutarmaz. Allah işinə fərəc versin, inşallah tezliklə
azadlığına qovuşsun, başta ailəsi olmaqla, dostlarına, qardaşlarına. Qeyd eləmək istəyirəm ki, Rəşad Dağlı keçən ilin noyabrın 9-unda öz tanışı İskəndər Mehdiyev adlı şəxsi qətlə yetirib, birgə olduqları məclisdə, belə deyək, aralarında şəxsi zəmində mübahisə yaranıb və daha sonra Rəşad Dağlı həmin o mübahisəyə aydınlıq gətirmək üçün öz maşınında həmin İskəndər adlı şəxslə birlikdə Lökbatan dairəsi yaxınlığına gediblər və elə öz maşınında Rəşad ona bir neçə bıçaq zərbəsi endirib və nəticədə həmin şəxs, yəni İskəndər Mehdiyev həyatını itirib və daha sonra isə Rəşad Dağlı polis şöbəsinə gedərək polisə təslim olub. Kürdəmirdə 3 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Səid Əşrəfovun idarə etdiyi Opel markalı maşın Toyota ilə toqquşub. Nəticədə Toyotanın sürücüsü 46 yaşlı Babək Abbasov və onun sərnişini 22 yaşlı Könül Mirzəyeva, həmçinin Opel'də olan sərnişin 30 yaşlı Tural Süleymanov xəsarət alıb. Yaralılar Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Davam edirik. Qeyri-sabit hava şəraiti bir sıra rayonlarımızda ciddi fəsadlara səbəb olub. Zaqataladan sonra Goranboyda da eyni vəziyyət yaşanıb. Yağan dolu nəticəsində yaşayış evlərinə, avtomobillərə, təsərrüfat sahələrinə ciddi ziyan dəyib, çox sayda heyvan tələf olub. Ayənim, bu da bizim maşınımızdır. Sel gəldi, heç ara çıxara bilmədik, qaçırda bilmədik. Aprelin 30-unda Goranboy rayonuna yağan leysan və dolu nəticəsində dəymiş ziyan açıqlanıb. Rayon icra hakimiyyətindən verilən məlumata görə güclü yağış və dolu zamanı çaylarda suyun səviyyəsi artıb, ümumilikdə 3436 yerdə fəsadlar qeyd alınıb. Təbiət hadisəsi əsasən Böyrü və Gürzallar kəndlərində yol infrastrukturuna, Dəli Məmmədli şəhəri, Ağcakənd və Qazanbulaq qəsəbələrində, Borsunlu, Yəhərçi Qazaqlar, Sarov, Veysli, Muzdurlar kəndlərində bir neçə fərdi yaşayış evlərinə, iri buynuzlu malqaraya və əkin sahələrinə ziyan vurub. Nəticədə 25 ədəd fərdi yaşayış evinin dam örtüyü və zirzəmisi, 5 ədəd minik avtomobili, 35 hektar taxıl sahəsi və 5 hektar nar bağına ziyan dəyib, 4 baş iri buynuzlu malqara və 200 baş ev quşu tələf olub. Dərhal rayon icra hakimiyyəti yanında operativ qərargah yaradılmış və rayon fövqəladalar komissiyası işə başlamışdır. İlkin olaraq dəymiş ziyanlardan qaldırılması və zərərin hesablanması işləri aparılır. Hal-hazırda tamamlaq işləri yekunlaşdırılır. Axşam saatlarında 17 kənddə elektrik enerjisinin verilişində fasilələr yaranmışdır və 16 kənddə işlər tamamlanmış. Hal-hazırda Güzarlar kəndində elektrik enerjisinin bərpa olunması işləri yekunlaşdırılmaq üzrədir. Hazırda dolu və güclü yağışın fəsadlarının aradan qaldırılması istiqamətində işlər davam etdirilir. Qeyri-sabit havadan söz düşmüşkən, maraqlıdır, soyuq hava nə vaxta dək davam edəcək. Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev, ölkə ərazisində hökm sürən yağışlı havanın mayın 4-ünə qədər davam edəcəyini açıqlayıb. Onun sözlərinə görə, bəzi ərazilərdə çaylara sel gələcək. Ən çox yağıntı qeyd edim ki, Respublikanın qərb bölgəsində və ən çox düşən yağıntı Goranboy rayonunun yuxarı Ağcakənd məntəqəsində müşahidə edilmişdi. Həmin ərazidə düşən yağıntının miqdarı 3 aylıq normaya bərabər olmuşdu. Respublikanın digər bölgələrində də Qaxda 28 mm, Şəkidə, Mingəçevirdə 17-19 mm, Respublikanın digər bölgələrində isə 1-10 mm miqdarında yağıntı qeydə alınmışdı. Qeyd edim ki, ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraiti mayın 4-ü axşama dək davam edəcək. Yağış yağacağı bəzi yerlərdə leysan xarakterli intensiv olacağı gözlənilir və gözlənilən yağışlarla əlaqədar Böyük Qafqazın ərazisindən axan bəzi çaylarda, xüsusən də qeyd edim ki, Talat çay, Kürmüş çay, Əyri çay, Qəbələ, İsmaili rayonu ərazisindən axan Dəmir Aparan çay, Girdiman çay və Şamaxı rayonu ərazisindən axan Pirsaat çayda, Quba Xaçmaz bölgəsinin və Kiçik Qafqazın bəzi ərazisindən axan çaylarda qısa müddəti sel keçəcəyi ehtimal olunur. Masallıda at yarışı keçirilib. 200-ə yaxın çaparın qatıldığı yarışda nadir milli at cinsləri yarışıb. Qalib çapara mükafat təqdim olunub.
Masallıda ənənəvi atçılıq yarışları keçirilib. Rayon kəndlərindən birinin ərazisindəki cıdırda baş tutan yarışlarda iştirak etmək üçün Masallıdan eləcə də ətraf rayonlardan 200 ədək çapar qatılıb. Münsiflərin seçimindən sonra onlardan 30 nəfərinin sürət, 40 nəfərin isə yorğa yarışında iştirakına qərar verilib. Çaparlar 2 qrupa bölünüb. Hər qrupda 15 çapar öz məharətini göstərib və qrupdakı qalib finala vəsiqə qazanıb. Çaparlar milli at cinsləri olan Qarabağ, Kəhər, Boz, Çal, Qaraquş, Kürən atları üstündə bəxtlərini sınayıblar. Yarışın qaydalarına görə 1000 metr məsafəni qısa müddətdə qət edərək finiş xəttinə tez çatan qalib elan olunmalıdır. Finişə Qoca adlı at birinci çatdı. Yarışın təşkilatçılarının sözlərinə görə, əcdadlarımızdan bizə miras qalan at yarışlarında məqsəd gəncləri pis vərdişlərdən uzaqlaşdırmaq, onlarda bu idman növünə marağı artırmaq, eləcə də at növlərini tanıtmaqdır. Mənim öz atım Qarabağ atıdır, Qarabağdan gəlmədi və orada daylam da var, o da 3 yaşındadır, o da Qarabağ cinsidir, Şamaxıdan gətmişəm özüm. Orada var, yerli atlar da var, Qarabağ atlar da var, biz onları koruyuruq, cənubda yaşamamıza baxmayaraq, biz yəni Qarabağ atları şükür Allah bizim bölgədə var. Qeyd edək ki, qalib çapara pul mükafatı təqdim olunub. Belə hörməti tamaşaçılarımız günün yekun xəbər buraxılışını izlədiniz. Hadisələrinin son inkişafını Baku TV-dən izləməyə unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Daim yenilənən xəbərlərimizi sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Növbəti xəbər buraxılışlarında təkrar görüşmək ümidi ilə özünüzə yaxşı baxın.